Ona görə ətin, tərəvəzin, meyvənin qiyməti qalxır ki, Azərbaycanın yüksək vəzifəli məmurları, nazirləri, bilmirəm də, hər cür vəzifə sahibi, o cümlədən də deputatları paralel şəkildə kənd təsərrüfatı ilə məşğuldur. Kürsüdə tutublar. Yəni örüşləri də ələ keçiriblər. Örüşləri ələ keçiriblər. 100 hektarlarla torpaqları satın alıblar. Elə bizim Xaçmazda, Qubada, Qusarda verimli torpaqlar da bilirsiniz. Yəni suyun başında oturublar geri gəlmişkən. Torpaqları elə yerdə alıblar ki, suların mənbəyidir ora. Yəni su onlardan keçib kəndliyə gedib çıxa bilmir. Ona görə də bax elə bizim Dədəli kəndində, Xaçmazda. İndi bizim yerlilər də dinləyirsə dinləsinlər. Bizdə elə qapı yox idi ki, mal heyvan olmasın. İndi gedin Dədəldə lupa ilə axtarın, tapın ki, kimin qapısında mal heyvan var. Niyə yoxdur? Örüş yoxdur çünki. Torpaq yoxdur. Adam inəyini harda aparsın? Otarsın, yer yoxdur, qoyun sürüləri. Tək-tük adamlar qalıb bu saat ki, mal heyvan saxlayırlar. Əksəriyyət, mən məsələn evimizi nəzərdə tuturam, kəndin tane ortasında. Ətrafda bir nəfərdə mal heyvan yoxdur. Yəni, bax, 4 yanımızda bir nəfər mal heyvan saxlamır. Niyə saxlamır? Dediyim kimi. Gəliblər bu adamlar, bu vəzifə sahibləri, torpaqları satın alıblar. Nə bilim, suların başında oturublar. Mal heyvan işinə də bunlar baxır. Kənd təsərrüfatı istehsalına da bunlar baxır. Ona görə də ətin qiyməti, istədikləri qiyməti qoyurlar. Yəni, bizim kənddə belə, sizdə də olub da, hər yerdə olub. Bu kəndlərdə belə bir adət var idi. Tutaq ki, adamın birinin bir yaxşı öküzü olurdu, bəsləyirdi, ətlik. Tutaq ki, bir 500 kilo ət verən. Elan olunurdu ki, filan kəs, filan gündə kəsəcək. Pulunu əvvəldən cəmaat yığırdı. Bazarda olanda tutaq ki, 8 manata ət. Onu 6 manata satırdılar. Tam danış təcrübədə. 5 manata satırdılar. Öz cəmaatımız, öz arasında. Bugün o öküzü kəsəcək adamlar yoxdur. Çünki öküz yoxdur. Öküz saxlamağa imkan yoxdur. Kim qoymur? Saxlamağa. Bax, bu nazirlər, bu deputatlar, bu vəzifə sahibləri. Nə öz vəzifələrinin öhdəsindən gəlirlər, nə parlamentdə lazım işi görürlər. Bu tərəfdən də bizə mane olur. Ona görə də deyirəm ki, bu adamlar, mən dəfələrlə demişəm bunu çıxışlarımda, ya nazir vəzifəsi ilə məşğul ol, ya da vəzifədən çıx, get kənd təsərrüfatı ilə məşğul ol, özünə təsərrüfat qur. Məsələn, mənim kimi, get kənddə yaşa, başda deyinən ki, mən burada mal heyvan saxlayıram, nə bilim, alma əkirəm, nə bilim, pomidor əkirəm. Biz də deyək ki, sən də bizim kimi kəndçisən. Yoxsa sən otur vəzifədə, gəl burada da bunu... İmtiyazlarından istifadə et və bəzi bağlı qapıları aç özün üçün. Bax, problemin kökü bundadır. Yəni, ətin qiymətinin də kökü bundadır. Kənd təsərrüfatının, digər məhsullarının da qiymətinin kökü bundadır. Yəni, bütün bunları mən görürəmsə, parlamentdəki deputatlar da görür. Sadəcə niyə susurlar? Çünki onların da arasında oliqarxlar var, nə bilim, filan var. İndi Ramiz Mehdiyevlə adı alınanlar da var, bu saat keçmiş deputatlardan filan. Biz o vaxtında onlar haqqında da deyirdik bu şeyləri. Ağzımızdan vurulurduq. Yəni, bizi susturmaq istəyirdilər. Hətta elə adamlar olurdu ki, onların adını çəkəndə üstümüzə tökülüşürdülər ki, filan kəsə toxunmayın, nə bilim, filan. Filan kəslər də deyir, gətirib ölkəni bu günə qoyurlar. Zərbə kimə dəyir? Prezidentə. Vətəndaş narazıdırsa, vətəndaş məmnunluğu sıfırlanırsa, prezidentdən narazılıq olur. Prezidentdən xalqı narazı salan kimdir? Bax, bu məmurlar, bu deputatlar, bu cür səlahiyyət sahibləri. Ona görə çıxış yolunu deyirik. Nazirsənsə, nazirliklə məşğul ol. Oliqarxlıq eləmə. Başqa işlərlə məşğul olma. Yox. Deyirsən ki, yox, mən gedib, nə bilim, qoyun sürüsü saxlamaq istəyirəm, özüm üçün şəxsi. Heç bir problem yox. Vəzifəndən istifa ver, güc saxla. Onda sənə heç kim heç nə deməyəcək.